Bangladeşi Abulbazandar anlatın gəlmə nadir xəstəlik olan epidermal displasiyadan əziyyət çəkir. Xəstəlik papilloma virusunun bədənə çox sayda və nəhəng çıxması ilə izah olunur. Buna yoluxan insanda əl ayaqlarında iri ət törəmələri sanki ağac budaqları çıxır. Bu insanlara ağac adamlar da deyirlər. Xəstəlik Abulbazandarda 10 yaşında olarkən aktivləşib. Getdikcə vəziyyəti daha da pisləşib. Nə məktəbə, nə işə gedə bilməyib. Xəstəlik ilə hal olmuşdu ki, Abulbazandar əlində qaşıq belə tuta bilmirdi. Həkimlər xəstəlikdən qurtulması üçün Abulun üzərində 16 əməliyyat keçirmişdir. İlk əməliyyat 2016-cı ildə keçirilmişdir. Onun əl ayağından ümumilikdə 500 kg törəmə papilloma çıxarılmışdır. İndi o ayaqları və əlləri ilə iş görə bilir. Həkimlər ümid edir ki, xəstəliyi yenidən aktivləşməyəcək. Abulbazandar indi çox xoşbəxtdir. Bu cür videolar için kanalımıza abone olmayı ve videonu beğenmeyi unutmayın. Görüşene dek.